Cəbir Rəhim məhkəmə hakimləri idi. Vəkilim Cəbir Rəhmanın vasitəsilə pullarımı aldılar, yedilər. Apellyasiya hakimləri eyni Tayyip Erdoğan'dan və onun səlahiyyətli nümayəndələrindən xahiş edirəm, mənə bir sığınacaq versinlər və mənim müalicəmi təmin etsinlər. Kanalımıza müraciət edən Şöhrət Əhmədov deyir ki, Xəzər rayon məhkəmə hakimləri vəkil vasitəsilə onun pullarını alıb mənimsədiklərini, evinin isə məhkəmənin vasitəsilə alıb Süleyman adlı polis əməkdaşına verildiyini deyir. Və onu da əlavə edir ki, Xəzər rayon polis idarəsinin rəisi Azər Muradov onu qanunsuz olaraq 2 dəfə həbs etdirib. Bundan əlavə olaraq mədə bağırsaq xəstəsi olan şikayətçi deyir ki, Saatlı rayon xəstəxanasının baş həkimi Səid adlı həkimin onun adından Səhiyyə Nazirliyinə yanlış məlumatlar verib. Bundan sonra şikayətçi Səidə xanım barəsində prokurorluğa şikayət versə də işə bir ildir ki, baxılmadığını bildirir. Bütün haqsızlıqlardan bezən vətəndaş son çare olaraq qardaş Türkiyəyə gedib və oradan kanalımız vasitəsilə Rəcəb Tayyip Erdoğana səslənərək onun sığınacaqla təmin edilməsini xahiş edir. Kanal onun olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video materialda. Hər vaxtınız xeyir olsun. Mən Əhmədov Şöhrət İsmərxanoğlu, Saatlı rayon Qralı kənd sakini. Xəzər rayon məhkəmə hakimləri idi. Vəkilim Cəbir Rəhmanın vasitəsilə pullarımı aldılar, yedilər. Apellyasiya hakimləri eyni. Aldılar evimi, verdilər Əhməd ağa oğlu Süleymana, o da polis əməkdaşıdır. İki dəfə Xəzər rayonun polis rəisi Azər Muradov məni həbs etdi, qeyri-qanuni. Özüm mədə bağırsaq ciyər xəstəsiyəm. Saatlı rayon baş həkimi Səidə mənim adımdan Səhiyyə Nazirinə yanlış məlumatlar ünvanladı. Mən bunu prokuratoriya, Saatlı rayon prokurorluğuna verdim. Prokurorluq bu işə bir ildir baxmır, heç cavab da vermədi. İkinci dəfə yoldaşım Əhmədova Zenfira xəstələndi. Uziyə apardım, Kamal və mama doktoru Adila. Onlar da yanlış diagnoz qoydular. Daxili qan axmanı ciyər və su gəlib dedilər. Yenə də mən Saatlı rayon prokurorluğuna müraciət etdim. Yenə də baxan olmadı, rədd etdi. Baş prokurorluğa telegram aldım. Dedim ki, Saatlı rayonun, yazdım ki, Saatlı rayonun həkimlərinin qanunvericilik hərəkətlərinə görə məni qəbul edin. 4 ay, ola bilsin ki 5 aydır, yenə də ondan da bir xəbər yoxdur. 2020-ci ilin sentyabrın 1-də 4 pasportu Prezident İlham Əliyevə göndərdim. Dedim məni və ailəmi Azərbaycan vətəndaşlığından azad edin. Ondan da heç bir məlumat gəlib çıxmadı bir il ərzində. Özümün də sosial durumum çox ağırdır. Dəfələrlə Saatlı rayon icra hakimiyyətinə geçsəm də, dəfələrlə müraciət xahiş etsəm də məhəl qoyan yoxdur, baxan olmadı. Sosial yardıma getdim, yenə də baxan olmadı. 236 manat maaş verildi. Onun 40 manatı kommunala, 100 manatı ev kirəsinə gedirdi. Bax, yaşayış tərzim çox aşağı, çox olmadığı üçün, sıfır olduğu üçün mən Türkiyənin Ankara şəhərinə gəldim və burada yardım istəyirəm, sığınacaq istəyirəm. Mən cənab Prezident Tayyip Erdoğandan və onun səlahiyyətli nümayəndələrindən, Başbakanından, Təhlükəsizlik Nazirindən, İçiş Bakanlığından, Sağlıq Bakanlığından xahiş edirəm, mənə bir sığınacaq versinlər və mənim müalicəmi təmin etsinlər. Mən hər şeyi qısa dedim ki, vaxt məhduddur, çox sağ olun və Türkiyə dövlətindən sığınacaq istəyirəm. Bu barədə də ombudsmana, insan haqlarına da müraciət etmişəm. Telefonu da yaxın tutmağımdan ki, səsim yaxşı gəlsin. Çox sağ olun, var olun. Müsahibə də verməyə hazıram.